Hər vaxtınız xeyir olsun. Bu gün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində, Məhəmmədlidə, Araz Marketə, Oğur Şopa yaxın ərazidə 3 sotun içərisində 6 qarajlı, 8 otaqlı, 200 kvadrat metrdən ibarət olan həyət evimiz satışa çıxıb. Həyətində böyük bir bisetkası, içərisində stol qalır. Evin hər iki tərəfinə keçid mümkündür. Qarajı da hündürdür. Sanitar qovşağı yerləşir. Kommunallar çəkilib, qazı, suyu, işığı daimidir. Sənəd də kupçadır, ipotekaya da yararlıdır. Qiymət 135 min manat. Təhlükəsizlik kamera sistemi, rişotkaları var. Ev sahibi tərəfindən bu evi alan müştərimizə kombi və ya aksesuar və ya zövqə görə mətbəx hədiyyə olunacaq. Polo laminat. Maşallah, xanımların sevdiyi yer, çox qəşəng mətbəxi var. Bir dənə yataq otağıdır. Evin qonaq otağıdır. Əsl böyük ailə üçün gözəl variant. Gedirsiniz o balaca-balaca evlər alsınız bu qiymətə. Görün nə gözəl evdir. Sanitar qovşağı da evin içərisində yerləşir. Solda sonuncu yataq otağı. Sənədlər tam qaydasında, ipotekaya da yararlı. Qiymət 135 minə deyilir. Endirim olunacaq. Ev yəsinə pul lazımdır. Qəşəng endirim olunacaq. Təcili satılır.